Ömer Faik Neymanzade ne kadar onu seslese de o dayanmadı. Faik bu barada Mirza Celle dedi. Faik Mirza Celle kağız gösterir. Kağızda hop imzası göze değir. Mirza Celle dedi ki ona son koymak lazım. Faik de bu fikirdeydi. Bu hadise 1906 yılında bir neçe defa baş vermiş. Rəkbər Zeynalabdinoğlu Tahirzadə 1862-ci il may ayının 30-unda Şamaxıda dünyaya gəlib. Atası Məşədi Zeynalabdin kiçik baqqal dükkanı olan dindar bir kişi idi və Rəkbəri gələcəkdə ruhani görmək istəyirdi. Günlərin bir günü atası onu mollaxana aparır. Çünki atası onun çobanlık etmeyini istemirdi. Beləcə Mirzə Ələkbər Mollaxanada oxumağa başlayır. Mollaxanada şagirdlərin ilk vəzifəsi Quran oxumaq idi. Amma Sabir Quranı oxuyub başa vurmadan yazı yazdığı üçün mollası tərəfindən fallaqqaya salınıb döyülmüşdü. Evdə ata və anası 8 yaşlı oğullarını oruç tutmağa, namaz kılmağa məcbur edirdilər. Sabirin uşaq vaxtı yazdığı 3 misralıq ilk şiirində bu acı həqiqət çox təsirli ifadə olunur. Düz 12 yaşa qədər Mirzə Ələkbər mədrəsədə təhsil alır. 1874-cü ildə Bakı Quberniya Məclisinin Şamaxıdakı Ruhani Məktəbində marifpərvər şair Seyid Əzim Şirvaninin Yeni Üsullu Məktəbində oxuyur. Müəllimi Seyid Əzim Ələkbərə fars dilindən şeirlər tərcümə etdirir və onu istiqamətləndirir. Eləcə də onun tərcümələri ilə yanaşı orijinal şeirlərini də oxuyub redaktə edirdi. Gördüm neçə dəstə tazə güllər, bağlanmış idi giyah ilə tər. Seyid Əzim şagirdi Mirzə Ələkbərdən yerlə göy qədər razı idi. Əla, bax bu başqa məsələ, bu ruhda davam elə və sənə bir şey də deyim. Başa düşürəm, atan səni təhsildən ayırıb yanında işlətmək istəyir, amma çox şey itirəcək. Bəs sən özün necə buradan getmək istəyirsən? Bu məqamda Mirzə Ələkbər susdu. Azərbaycan klassik ədəbiyyatında çox böyük şəxsiyyətlər olub. Bu şəxsiyyətlərdən biri böyük şairimiz Mirzə Ələkbər Sabirdir. Mirzə Ələkbər Sabir deyəndə bütün Azərbaycan xalqının xasiyyətini, nə deyirlər, onun adət ənənələrini, onun yaradıcılığını görmək olur. Ona görə bu mənada onun əsərlərini illüstrasiya çəkmək çox maraqlıdır. İlk dəfə illüstrasiya çəkən Əzim Əzimzadə, bizim klassik qrafik ustamız, onun əsərlərinə, hop-hop-namə əsərlərinə bir xeyli rəssamlar çəkdi. Özü bilirsiniz ki, bu ölümündən sonra bu çap olundu, Sabirin hüquqnaməsi. Sağlığında olmadı bu. Ölümündən sonra o kitab çıxdı dostların köməyi ilə, yanı ilə və onda 21-ci ildə Sabirin ilk illüstrasiyalarını Əzim Əzimzadə çəkdi. Əzim Əzimzadə ümumiyyətlə professional savadı olmayan rəssam idi, ancaq çox istedadlı adamdı. Bir də Azərbaycan xalqının adət ənənələrini, geyimlərini, məişətini çox yaxşı bilirdi. O mənada o Sabirin bütün o əsərlərini çəkdiyi rəsimlər neçə nəsillərlə Azərbaycan tamaşaçılarına, kitab sevərlərinə təqdim olunurdu. Ancaq bilirsiniz ki, vaxt keçir, dünya dəyişir, yəni artıq biz 21-ci əsrdə yaşayırıq və belə əmələ gəldi ki, bir günlərdə müəyyən bir keçən əsr demək olar 20-ci əsrdə yazısı nəşriyyatından mənə sifariş gəldi ki, bəs bu kitaba yeni illüstrasiya çəkilməlidir. O vaxtda bizim görkəmli şairimiz
Əliyağa Kürsəli baş redaktor idi, çağırdı məni. Dedi ki, bəs Mikail Abdullayev səni təqdim eləmək istəyir bu işə. Mən dedim ki, vallahi Əliyağa müəllim, mənim çəkiliş tərzim başqa cürdür. İnsanlar başqa cür Əzimzadəni örgəşiblər, biraz çətin olar. Ancaq mənə çox yaxındır, mən özümki kimi o çəkmək istəyirəm. O da dedi ki, hələ bizə o cür lazımdır. Yeni nəsil, yeni nəfəs, 70-ci illərin gəncləri, o, bu ədəbiyyatı, bu klassikanı necə edirlər. Mən də çox böyük həvəslə işlərə başladım. İlk kitab 1980-ci ildə çıxdı, 12 rəsimlə. Yəni, hamısı bilir ki, Mirzə Ələkbər Sabir 6 ilin şairidir. 1906-dan 11-əcən Mirzə Cəlil ilə əlaqədar olaraq onu Molla Nəsrəddin jurnalına dəvət elədi, orada rəsimləri o çəkdi. Və burada Əzimzadə əlaqədar orada Rotter və Schmerling alman rəssamları da dəvət olunmuşdu Bakıda. Onlar da həmin rəsimləri çəkirdi və bu qarşılıqlı əlaqə Əzimzadənin də o sənətinə çox böyük təsir elədi. Və Əzimzadənin bildiyi məişət bütün obrazları, geyimləri də həmin alman rəssamlarına çox böyük təsir elədi və beləliklə maraqlı əsərlər yarandı. Mən də bunları bilə-bilə dedim, ancaq mən istəyirəm, mən artıq 70-ci illərin gənciyəm, biraz axtarış həvəsində idim və istəyirdim ki, özə sevdiyim kitab idi, uşaqlıqdan hamımız Sabir örgəşmişik hər sahədə. Və mən böyük həvəslə bu işə başladım. Hətta bir dəfə şeir dəftərini də cırıbmış. Elə bu zəmində ata ilə oğul arasında başlanan fikir ayrılığı dərinləşir. Səbir kasası daşan Sabir, heç kəsə demədən Xorasana gedən bir karvana qoşulub Şamaxıdan çıxır. Mirzə Ələkbər ömrü boyu cəmi bir dəfə müsahibə verib. Bu onun ilk və son müsahibəsi oldu. Müsahibəni götürən Salman Mümtaz ona belə bir sual verir. Siz böyüksüz, yoxsa Abbas Səhət? Mirzə Ələkbər isə bu sualı belə cavab verir. Yaşda mən, başda o. Dostu və məsləkdaşı Abbas Səhətin verdiyi məlumata görə Seyid Əzim Şirvaninin Ey məh, bilirəm fitneyi dövran olacaqsan, Ey qarşı hilalım, məhitaban olacaqsan, Mətləli qəzəlinə yazdığı cavabı müəllimi Seyid Əzim bəyənilmiş. Öz şagirdinə Nizami Gəncəvinin xəmsəsini hədiyə göndərmişdi. Bu münasibətlə Sabirə ünvanlandığı məktubda belə sözlər var idi. Nuri didəm Sabir, qəzəlimin birinə yazdığın məlih və şirin cavab çox xoşuma gəldi. Hazırda başqa bir şeyə gümanım olmadığından həmin kitabı sənə silə göndərirəm. Yadigəri ustadanəm olmaq şərti ilə qəbul edəsiniz və şairlikdə tərəqqi etmənizi arzu edirəm. Zəmanəsinin böyük şairindən aldığı çox əlamətdar hədiyyə Nizami xəmsəsi və Nəcibli xeyrxahlıq saçan məktub Sabirə yeni yaradıcılıq ruhu bəxş etmişdi. Mirzə Ələkbər 23 yaşına girər-girməz səfərə çıxır. Amma bunun da öz tarixçəsi var. Doğrudan da Sabir atasının verdiyi əzab-əziyyətdən xilas olmaq üçün 1885-ci ildə ziyarət adı ilə səyahətə çıxıb Orta Asiyaya, oradan da İrana gedir. O, Səbzivar, Nişapur, Səmərqənd, Buxara, Xurasan və başqa şəhərləri gəzir. Düzdür, yerli fiyadal və ruhani ağaların taladığı bu yerlərin yoxsulluğu, cəhaləti şairə ağır təsir bağışlasa da, Mirzə Ələkbər bu şəhərlərdə tərəqqipərvər alim və yazıçılarla görüşüb tanış olur. Külfəti dolandırmağın çətinlikləri Sabiri vadar edir ki, bir dükkan açıb, sabun pişirib satmaqla məşğul olsun.
1902-ci ildə Şamaxıda güclü zəlzələ baş verir. Fədakar, qayğıkeş, mehriban ailə başçısı olan Mirzə Ələkbər uşaqlarının yalnız maddi ehtiyacını deyil, mənəvi rahatlıq və tərəqqisini də təmin etməyə çalışmışdı. Burada bir şəxsin hərəkətinin, onun oyla görüşüm, onun bütün həyatını dəyişir. Bu kimdir? Bu Mirzə Cəlil Məmmədquluzadə. Mirzə Cəlil Məmmədquluzadə onu Ola Nəsrəddin jurnalına cəlb eləyir. O qəsidələrdən, qəzəllərdən ad çəkir, sosial məsələlərə aid şeirlər yazır. Və ondan sonra o Ümid Məktəbi açmaq istəyir. Ümid Məktəbi uşaqları dərsləmək üçün. Ancaq belə hərdən yazırlar ki, bu həyatı çətin olub, sabın pişirib yatıb. Bu da həyatda olub, şairindir. Ancaq bir şey var ki, o 48 yaşında həyatını itirib. Ancaq bu 6 il onun çox böyük zəhməti bahasına, o xəstəliyinin bahasına o əsərləri yaradıb. Ona görə insanlar ola bilər, çox yaşayır. 80, 80, 100, bir sətir də qalmır ondan. Bax, bu 48 yaşında Mirzə Ələkbər Sabir, nə qədər Azərbaycan xalqı var, onun oxucuları həmişə olacaq. Kimi zarafatla, kimi satirayla, yəni onu laqeydcə oxumaq, eytinasız oxumaq mümkün deyil. Çünki o ürəkdən, onun qanı ilə, dili ilə hamısını yazıb. Axırıncı yazırdı ki, mən öz ölümünə yaxın dedi ki, mən öz canımı da, qanımı da millətimə həsr edirəm. Sümüklərimi də əgər olsaydı, mən ona verərdim. Yəni, vətənpərvərlik boş deklarativ bir şey deyil. Vətənpərvərlik əməldir, işdir. Yəni, o barədə bizim ən böyük klassikimiz, bax, bu barədə mən hesab edərdim ki, ən böyük klassik Azərbaycan cəmiyyətinə formalaşmasına çox böyük kömək eləyən. Ancaq bir şey də qeyd edeyim sizə, çox maraqlı bir şeydir. Bu 20-ci il əsr əvvəli o qədər, bax, Üzeyir Həcibəyov, Sabir, Cəlil Məmmədquluzadə, mən ziyalılara deyirəm, Əli Bey Hüseynzadə. Bax, bunlar cəmiyyəti formalaşmasında çox böyük rol oynayıblar. Və onların nəticəsində mən fikirləşirəm ki, mənim bu subyektin fikri bu. Onların nəticəsində o demokratik cümhuriyyətin yaranmasında mən elə bilərəm ki, bunların nə tərzi indi deyirlər, virtual iştirakı var. Yəni, cəmiyyətin formalaşmasında onlar olmasaydı, bax, mən elə bilərəm ki, şərqdə iş cümhuriyyət olmazdı. Ol gün ki sənə xaliq edər lütf bir övlad, olsun ürəyin şad. Lakin Mirzə Ələkbər Faiqin fikrinin kağızda olduğunu görəcək. Faiq nə qədər onu səslədisə, Mirzə Ələkbər dayanmadı. Faiq bu barədə Mirzə Cəlilə dedi. Faiq Mirzə Cəlilə kağız göstərir. Kağızda hop-hop imzası gözə dəyir. Mirzə Cəlil dedi ki, buna son qoymaq lazımdır. Faiq də bu fikirdə idi.
1906-cı ildə Molla Nəsrəddin jurnalını öz arzularına müvafiq həqiqi bir xalq jurnalı kimi qarşılayıb, onun ən sevimli şairi, ən fəal müəlliflərindən biri oldu. Bu zamandan Cəlil Məmmədquluzadə ilə Sabir arasında qırılmaz dostluq münasibətləri yarandı. Hər iki sənətkar qələmlərini birləşdirərək insanlara zülm edənlərə, aldadanlara və xain ziyanlara zərbə vurmağa başladılar. Mən bu cavan oğlanı Mirzə Cəlilin yanında çox tez-tez görürəm. Məcmuədə iştirak edir. Filyeton yazır. Bəli, özü də çox gözəl yazır. Mirzə Cəlilin yolu ilə gedir. Molla Nəsrəddin məktəbi, böyük məktəbdir. Bəli, elədir. Buyurun. Mirzə Ələkbər Sabirin ədəbi irsinin bütün mənalarda müasirliyindəndir ki, bugünə kimi onun yaradılığına müraciət olunmaqdadır. Əslində, buna səbəb Sabir poeziyasında bir nəfərin bütün millətə haray çəkməsidir. Və bu haray hər birimizə o qədər doğma yaxındır ki, hopuqnamanı əlinə alan hər kəs burada özünü görə bilir. Ona görə də Sabirin milləti özünə tanıdan poeziyası doğrudan da incəsənətin bütün sahələrində tərənnüm olmağa layiqdir. Bir il bundan qabaq rəssamlarımız da Sabir hissinə öz münasibətlərini göstərməyə başlayıblar. 1911-ci ildə Sabir dünyasını dəyişəndən sonra onun əqidə dostları onun əldə olan şeirlərini çap etdirməyə qərar verirlər və təxminən 104 səhifəlik 1912-ci ildə onun hopuqnaməsi çap olunur. Ancaq bu kitab illüstrasiyasız çap olunur və 1914-cü ildə isə şairin yeni hopuqnaməsi yenə də əqidə dostlarının köməkliyi ilə çap olunur və bu kitaba zamanının məşhur rəssamlarından sayılan Əzim Əzimzadənin 24 qrafik əsəri daxil edilir. Və deyərdim ki, bu əsərlər hopuqnamənin oxunmasına, qəbuluna çox böyük təsir göstərmişdir. Və demək olar ki, həmin ildən başlayaraq hopuqnamə Əzimzadənin illüstrasiyaları ilə tanınmağa başlanmışdır. Ona görə də sonraki illərdə Sabir mövzusuna müraciət bir qədər rəssamlar arasında xof yaratmışdır. Ona görə də hər kəs Sabir yaradılığına müraciət etməyə cəsarət etməyib. Mirzə Ələkbər Sabir 1908-ci ilin yayında Şamaxıdakı kervansarayların birinin iki otağını xalçaçı dostu Hacı Ağəlinin yaxından köməyi ilə təmir etdirir. Sentyabr ayında Hacı Bala Zamanov adlı bir nəfər həmyerlisi ilə bərabər Ümid məktəbini açır. Bu məktəbdə 60-a qədər şagird oxuyurdu.
Yeni üsulda olan başka mekteplerdeki kimi, burada da şagirdler skamyada oturur, eyani vasitelerden istifade edir, ekskursiye çıkırdılar. Mektepte ana dili, Fars dili, hesap, coğrafya ve tabiyete dair malumat verilir. Kur'an ve şeriat dersleri tedris edilirdi. Geçen sene öz həmvətənlərimə xidmət etməyə himmət bağladım. Lakin bu xidmətlərə qarşı olan mükafat əvəzinə aldığım mücazatlara da pək ağladım. Daha taqətim və səbrim başa gəlibdi. Yusif kimi ixvan əlində əsir qalmışam. Birisi silli ilə özümə vurur. Ağuşu məhəbbət açıb o birisi tərəfə yönəldikdə yumruğum başıma zolluyur. Ondan ruh gerdan olup başkasına müteveccih oldukta döşümden iteliyir, ağzıma vurur. Ona dal çevirdikte diğeri dalımdan vurur, ağz üstte yıkılırım. Günlerin bir gününde bizim hürmetli prezidentimiz 2 il qalmış Mirzə Ələkbər Sabirin 150 ilə əlaqədar sərəncam imzaladı. Bu 2000-ci ildə idi. Yəni sərəncam imzaladı. Bu mənim ürəyimdən oldu. Nəyə görə? Adətən həmişə yubileylərə bir 6 ay, 1 il qalmış sərəncam olur. Ona hazırlaşırlar. Bu da mənim üçün çox yaxşı oldu ki, mən bu əsərləri bitirim. Və bitirim və nəhayət mən 40 lövhədən ibarət Popoqnamə əsərlərini yaratdım, özə bir başqa cür. Və sonra, bax, həmin bu kitab yubiley nəşri olaraq, bax, bu yubiley nəşri olaraq bu kitab çıxdı. Bu kitab çox yüksək səviyyədə, yüksək poliqrafi səviyyəsində nəşri olundu, təhsil nəşriyyatında. Və burada bir çox maraqlı şey, əvvəla bütün tam külliyyatdır. Buna akademik nəşr deyirlər. Bütün burada Sabirin hamısının bütün əsərləri var, mənim də burada 40-a qədər rəsimlərim var. Və mən sonda belə bir ideya da elədim ki, burada həmin Əzimzadənin, Rotter Schmerling'in rəsimlərini burada da əlavə elədim. Məqsədim o idi ki, yəni bilsinlər ki, biz bu kitab elə məyinlə başlamayıq. Yəni, bax, burada görürsünüz Əzimzadənin, Rotter'in əsərlərini, Rotter Schmerling'in əsərləri burada var. Hamısı Molla Nəsrəddin jurnalında. Yəni bu kitab mənim çox əzizdir. Nəyə görə? Yəni bu çox külli halında belə bir kitab Mirzə Ələkbər Sabir üçün bu vaxta zaman olmamışdı. Bu da mənə həm bir hədiyə kimi, həm də mənim stolüstü kitabımdır və yaradıcılığımın ən əsasında bu Popoqnamə əsəri tutur. İnteligentik, gəzərik nazilə, ömrədərik nəyişə yedəm sazilə. Həftədə bir dilbər itən nazilə, həmdəm olub işləri səhmanlarıq. Ay bərəkanlar, nə gözəl canlarıq. Xoşdamırıq bir para nadanları, şivi-i nisvan-i müsəlmanları. Neyin yerik Fatma tükəzbanları, annaları, sonyaları yanlarıq. Ay bərəkanlar, nə gözəl canlarıq. Kimsəyə yox dəxli ki, biz işrəti xoşduyuruq, boşduyuruq külfəti. Güşəyi qəstində olan ləzzəti, xani-i viranda haçan anlarıq. Ay bərəkallah, nə gözəl canlarıq. Təbii ki, onun personajları əsərlərində geniş yer tutur. Çox gözəl olan obrazlarını verir. Bax, mən bir şehir var, çox məşhur şehirdir. Millət necə taraz olur olsun, nə işim var? Düşmənlərə mehtaz olur olsun, nə işim var? Baxın, görürsünüz, bu insan həmin o personajdır. Bu şeirin adından ki, millət necə taraz, özün fikirləşir ki, orada Paris, fikrində Parisli. Ancaq burada millət nə oxuyur, acından ölür, dağılır. Belə bir kompozisiyadır. Özü, mən iki cür eləmişəm. Bu kinematografiya üsulu ilə eləmişəm. Yəni, fonda həmişə görsənir o hərəkət. Bir də, bir üsul eləmişəm burada. Mən o
ağrılı nöqtələri böyütmüşəm. Böyütmüşəm. Bax, indi görürsünüz, burada da böyütmüşəm. Burada da. Bax, indi görürsünüz Sabirin. Bax, görürsünüz, bunu böyütmüşəm. Daş qəlbləri, insan, daş qəlbli insanları neylərsin ilahi? Bax, bu danosdur, bu qulaqdır, bu ağızdır. Personaj yoxdur. Ancaq bunların özünün obrazı var. Obrazı var. Bir de onu deyim, bayağı qeyd edeyim ki, bu arxada görürsün yazılar var. Yazılar, bilirsiniz də, üç dəfə bizim əlifbamız değişir. Bax, burada onu, o kitab əlif, ərəb əlifbasıyla çıxıb, Hopovnamə. Sonra kiril əlifbasıyla, sonra yenə indiki latin əlifbasıyla. Orada da həmin fragmentlər, həmin əlifbanı vermişəm. Çünki o dili bilən adamlar, o dili adamlar bilirlər. Ancaq bunu hələ bir də söz bilən kim bilirlər ki, bu Sabirin hamısı əzbər bilir onu. Bax, bu da Sabirin özüdür. Özüdür, özünün çəkdiyi əzablardır. Kitabda çox 2-3-4-5 yerdə Sabirin obrazı var. Bir şair kimi, bir əzab çəkən kimi, millət dərdi çəkən kimi. Bax, bu əkincidir. Bu da məşhurdur. Əkinci şeir. Bax, görürsünüz ki, hamısı əllər bir dənə əkincinin zəhmətini, hamısı ondan istifadə edir. Yəni, bir nəfər işləyir, 15 nəfər onun əməyindən istifadə edir. Bu hələ indi də var. Bax, burada da əmin o küpə girən qarının gənc qızlara da məsləhəti, bax, belə bir şeylər var. Biraz qrotesk var, qrotesk. Çünki onsuz olmaz. Bu da həmin şeydir, məşhur Ölübə şeiri. Ölübə şeiri məşhur şeirdir. Bu ölüb fikirlərinə başqa şeylər gəlir. Yəni bu da obrazlardan biridir. Mirzə, bizim yaxşı bir tədbirimiz var. Buna qiyamətdir ki. Eşitdin Mirzə? Cavan bir qızı qoca bir baqqala satırlar. Aşşi, nə qədər yazıqsa da bu dünya düzəlmir ki, düzəlmir. Bu laf sənin o han dostu amandır şeir noxşi. Oxu bir onu bu cavanlar qulaq asınlar. Han dostu amandı qoyma gəldi. Didarı yamandı qoyma gəldi. Vay vay deyəsən beşər deyil bu. Bir şəklə uyan təhər deyil. Allahı seversen er değil, Erdoğdu, kabandı, koyma geldi, didarı yamandı, koyma geldi. Korktum ay aman, yarıldı bağrım, bir nazi ipe sarıldı bağrım, cüp cüp döyünüp darıldı bağrım, canım oda yandı, koyma geldi, kirdarı yamandı, koyma geldi. Renkkarlarımız da Sabir'in obrazına dəfələrlə müraciət ediblər. Bunlardan ən yadda qalanlardan birini məşhur fırçıq ustası Tahir Salahov yaradıb. O 1962-ci ildə şairin yubileyi ələfəsində Sabir Düşünür adlı bir portret yaratmışdır. Bundan əlavə 1961-ci ildə görkəmli fırçıq ustası Asəf Cəfərov Sabir Xəstə Yatarkən adlı bir əsər işləyib. Burada şairin Tiflisə gedməsi və orada Gəlməz Qudurcanın yanında malıqə olması məqamı göstərilib. Bundan əlavə Sadıq Şərifzadə 1961-ci ildə Sabir Balaxanı Mərdənlərində adlı bir əsər işləyib. Burada Sabirin Balaxanda olduğu illər öz əksini tapıb. Mikail Abdullayev özünün gənc çağlarında Əzizbəyevun Sabirin Balaxanda dərs dediyi məktəbə gedməsini əks etdirən bir kompozisiya işləmişdir ki, bu əsər də hazırda Maarif Muzeyində nümayiş etdirilir. Thank you.
şairin anadolmasının 150 illiyi 2012-ci ildə qeyd olunanda yeni obuznamənin nəşrinin tərtibatı məhz Arif Hüseynova həvalə olundu və o həmin yeni kitaba 40 yeni rəsim çəkdi və bu rəsimlərin kompozisiya həlli haradasa o 80-ci illə rəsimləri ilə səsləşir və burada da rəssam yenə Sabirin tənqid etdiyi evləri o qabarı şəkildə göstərə bilmişdi. Bu arada müstəqilliyin ilk illərində, yəni 1992-ci ildə Hovnamiyə daha bir müraciət də olmuşdu. Bu Hovnamənin tərtibatını aktyor və rəssam kimi ictimaiyyət arasında tanınan Elçin Məmmədov vermişdi. Və Elçin Məmmədovun çəkdiyi illüstrasiyalarda daha çox qrotesk duyulardı və ona görə də düşünürəm ki, onun çəkdiyi az sayılı illüstrasiyalarda Sabir Hovnaməsində çəkilən yadda qalan əsərlərdəndir. Mirzə Ələkbərin ciyərindən möhkəm şikayəti vardı. Həkimlər müayinə edəndən sonra tezliklə ona o dövr üçün çox təhlükəli olan diaqnoz qoydular. Nəzərə alsaq ki, o dövrdə ciyərin müalicəsi tibb elmi üçün müşkül məsələ idi. Mirzə Ələkbər başına gələn bəlanı çox yaxşı bilirdi. Amma müalicəsini davam etdirmək üçün Tiflisə yola düşməyə qərar alır. Xəstəliyi getdikcə şiddətlənirdi. Buna baxmayaraq hər gün yazırdı. Üstəlik Molla Nəsrəddin jurnalının da işinə yaxından kömək edirdi. Molla Nəsrəddin jurnalı 1911-ci il 14-cü nömrəsində xəstə yatan şairə maddi yardım etməyə çağıran bir elan dərc edir. Bu elandan sonra Rusiyanın və Şərqin bir çox şəhərlərindən onlarla oxucu böyük xalq şairinə məhəbbət və hörmət əlaməti olaraq Molla Nəsrəddin ünvanına yana göndərilir. Sabir Tiflisin bütün məşhur həkimlərinə göstərildi. Reseptlər yazıldı, müalicələr edildi, amma effekt vermədi. Onun üçün konsilium təyin edildi. Vəziyyəti ümidsiz idi. Bəzi həkimlər son çarə kimi əməliyyatı təklif etdilər. Bir çoxu isə əməliyyatın da səmərəsiz olduğunu deyirdilər. Sabir də əməliyyata qarşı idi. Mənim qarnım sandıq deyil ki, açıb bağlayasız. Onu müayinə edən həkimə Mirzə Ələkbər belə cavab vermişdi.
Xəstəliyinin çox şiddətləndiyini və ona başqa bir əlac olmayacağını görən şair, cərrahiyyə əməliyyatına razı olub, iyulun 8-də Bakıya gəlir. Lakin artıq həkimlər əməliyyatın da heç bir fayda verməyəcəyini söyləyərək, ona tez Şamaxıya qayıtmağı məsləhət görürlər. Mirzə Ələkbər bir müddət xəstəxanada yatdı. Əlacı olmadı. Serroz son həddində idi. Ölümün nəfəsini duyurdu Sabir. Tezliklə Cəlil Məmmədquluzadə də Tiflisə qayıtdı. Onların görüşləri, söhbətləri haqqında heç nə yazmayıb. Bircə müalicəsi nəticəsiz qalan şairi 1911-ci ilin martında vağzaldan Şamaxıya yola salındığı qeyd olunur. Cəlil Məmmədquluzadə dostunun öləcəyini bilirdi. 4 ay sonra Abbas Səhət Molla Nəsrəddin redaksiyasına bu məzmunda bir telegram göndərdi. İyulun 12-sində Sabir vəfat etdi. Şairin cənazəsi Şamaxıda 7 günbəz qəbristanlığında dəfn olunur. Mirzə Ələkbərin vəfatından düz bir il sonra onun sağlığında gerçəkləşməyən arzusunu, yəni kitabının çap olunması məsələsini əqidə dostları və pərəstişkarları qaldırdılar. 1912-ci ildə həyat yoldaşı Bildurnisə xanım, dostları Abbas Səhət və Mahmud Bəyevin səyi nəticəsində onun şeirləri Hop-Hopnamə adı ilə çap olundu. Kitabın nəşrində böyük maniyələr vardı. Hələ Mirzə Ələkbərin sağlığında yaranan bu maniyələr elə onun maddi vəziyyəti ilə bağlıydı. Deməli, kitabın nəşri üçün ianə toplanmalıydı. İanə toplanır, kitab çap olunur. Amma vəsaitin azlığı üzündən bu kitaba rəsimlər daxil edilmir. Hop-Hopnamə elə kitablardandır ki, dövrən dəyişsə belə, diqqətsiz və oxucusuz qalmır. Çünki böyük ictimai fikir sahibi, satirik şair Mirzə Ələkbər Sabir hər bir dövrün, hər bir cəmiyyətin aynasıdır. Thank you.
Sadece həmin güzgüyə baxanda özümüzə mütləq bu sualı verməliyik. Biz Hopopname adlı güzgüdə özümüzü tanıyabilirikmi? Mirzə Ələkbər Sabir fəlsəfəsi, sabiranə deyim tərzi, ayrı-ayrı sənətkarları bütövlükdə xalqı daim özünə cəlb etməkdədir. Mirzə Ələkbərin tərəqqi və istiqlal amalları, yüksək xəlqin məramı yenə dünyada durur. Bəşər övladı var olduqca bu amal və məram öz təravətini daim hiss edəcəkdir. Böyük ustadın ruhu şad olsun.